Xahiş edərdik bizim slaytları hörmətli jurnalistlərimizin diqqətinə çatdıraq. İkinci slayt ölkəyə gələn əcnəbilərlə bağlıdır. Gördüyünüz kimi, deməli, hazırda 2020-ci ilin müvafiq dövrü ilə, yəni 1 yanvar tarixindən bu günə kimi olan dövrün keçən ilin müvafiq dövrü ilə müqayisədə ölkədə gələn əcnəbilərin sayında 44% azalma var. Onu da qeyd edim ki, nəzərə almaq lazımdır ki, bu ilin ilk ayı miqrasiya baxımından çox aktiv bir dönəm idi. Keçən ilin dövrü ilə müqayisədə 15% artım mövcud idi. Yəni yanvar-fevral ayının rəqəmlərində bizdə 15% artım mövcud idi. Yəni bu həm turizm baxımından, həm ölkəyə gələn əcnəbilər sayında artım idi. Ancaq bildiyiniz kimi baş verən koronaviruslar bağlı, bu pandemiya bağlı sərhədlərin bağlanmasından 44% azalma biz müşahidə edirik. Digər slaytda zəhmət olmasa, gördüyünüz kimi hazırda ölkədə 134.298 əcnəbi şəxs yaşayır bu gün Azərbaycan ərazisində. Və bu deməli şəxslərin bölgüsü gördüyünüz kimi deməli əsasən Rusiya Federasiyası, Gürcüstan, Türkiyə Respublikası, Ukrayna, İran İslam Respublikası və digər ölkələrdir.